Azərbaycanın izləyicilər. Qarabağ iqtisadi zonasının Rus sülh məramlarının müvəqqəti məsuliyyət zonasında olan hissəsində fəaliyyət göstərən separatçı tör-töküntüsünün dırnaq arası rəsmisi. Rusiyadan göndərilən milyarder Ruben Vardanyanın bugünkü video müraciətində şok edici faktlar özə çıxıb. Daha doğrusu, dünən yayılmışdı. Video müraciət bizdə bu gün gördükcə təqdim eləyirik. Ruben Vardanyan Erməni icmasının blokada şəraitində necə dolandığını, dolayısıyla etiraf edib. Təbii ki, biz blokkadə şəraiti deyəndə bunu dırnaq için, dırnaq arasında deyirik. Bu onların iddiasıdır və onun sözlərindən belə anlaşılır ki, hazırda imkanlı ailələr yeni il tətilini keçirir. İstirahət eləyir, dincəlir. Bəziləri isə tonlarla benzin alıb və dar günü üçün saxlamaq, bəyxud ehtiyacı olan məhsula dəyişməklə məşğulub. Vardanyan bildirib ki, bir çox mağaza sahibi malları nessiyə və yaxud pulsuz verməkdən imtina eləyirlər. Onun fikrincə, güya mağaza sahibləri tanışlarına ərzaq və digər məhsulları pulsuz verməlidilər. Nədənsə milyarder Ruben həmin məhsulları özü alıb pulsuz paylamaq haqqında heç düşünmür. Vardanyanın bu sözləri bir müddət öncə Erməli İnqilabçı, Dırnaqarası Erməni İnqilabçı Telegram kanallarının paylaşımını xatırladır əslamaşaçılar. Qatır bilirsiniz yəqin ki. Kanallardan biri Qarabağdakı erməni icmasına müraciət eliyərək restoranlardan yiyib içməklə bağlı fotolar paylaşmaməğa çağırış eləmişdi. Çünki bu fotolar Qarabağdakı ermənilərin humanitar fəlakətlə üzləşməsi haqqında erməni təbliğatını məxf edirdi. Erməni mifini məxf edirdi. Bu şəkilləri görənlər ermənilərin normal həyat yaşadığını, restoranlara və tətilə getdiyini, hət, hər hansı bir çətinliyinin də olmadığını hətta əmin idi yaradırdı və onu izləyənlər də təbii ki buna əmin olurdular. Və tutaq ki belə bir çətinlik var. Niyə görə milyarder dediyimiz vardan yan bu çətinliyin öhdəsindən gəlmək üçün öz maddi resurslarından istifadə eləmir? Öz xalqı üçün təbii ki bu da sual altındadır. Biz bilirik, sülh məramodlarının nəzarəti altında dəfələrlə onlar gəliblər. Ə, müxtəlif təmirat avtomobilləri ilə ə, qida olsun, digər məhsullar olsun əldə ediliblər bunu. İndi də bu prosesi davam etdirə bilərlər. Özünüz özünüz intihar eləmək istəyirsiniz, özünüz özünüz boykot eləmək istəyirsiniz. Hansısa bir prosesi burada siz yəqin ki, boykot eləməyə çalışırsınız ki, biz ac qalacağıq, elə bil ki, aclıq aksiyası keçirəcəyik və sair kimi bir dünyaya fikirlər yaymaq istəyirsiniz ki, nədi, nədi biz Ozonla bu ərazinin ekologiyasını darmadağın eləyəcəyik öz çirkin məqsədlərimiz üçün, öz maddi marağımız üçün. Biz bütün bir regionun ekosisteması mini çox vecimizə almırıq. Çünki bizim 5 qəpiy, 10 qəpiy ordan maddi marağımız var. Yəni bu sizin öz yanaşmanızdırsa, burada xahiş edirik ki, Azərbaycan tərəfinin o ə, dünyəvi tələbini, dünyəvi haqqını və ən belə ə, dərindən ümidə olan mənəvi haqqını elənə almaq kimi bir ə, belə desək, hüququnuz yoxdur, heç buna cəhddə eləməyin, bacarmırsınız da, alınmır da.